Aksu'da da xeyli silah sursatı aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərindən bir ədəd lüləsi və qundağı kəsilmiş tüfəng, bir ədəd qumbara, 346 ədəd patron, 2 ədəd avtomatarağı və bir ədəd toz 8 markalı tüfəng aşkar olunub. Profilaktik tədbirlər zamanı isə vətəndaşlar müvafiq sənədləri olmayan 7 ədəd ov tüfənginin könüllü olaraq polisə təhvil veriblər.